Salam, hər vaxtınız xeyir olsun. Bu günlərim 9-cu siniflər üçün sınaq imtahanına baxacağıq. Görürsüz, sınaq imtahanında Azərbaycan dili var, ə, riyaziyyat var və və ingilis dili var. İndi keçək riyaziyyat üzrə ə, misalların həllinə. Deməli, birinci misalımız 15 üstü m + üstü s ədədinə natural bölənlərin sayı 36 olarsa, n-i tapın. <coughs> ah, indi burda bir şeyə diqqət etmək lazımdır. 15 üstü n+3 bərabərdir nəyə? 5 üstü n+3 vurax 3 üstü n+3. Yəni bu xassəti bu sizə aydındır və ə, düstura görə bu natural bölənlərin sayı necə olur? n+3+1, yəni vahid art bir 1 vahid artırıb vururduq bir-birinə. n+3+1 bərabərdir natural bölənlərinin sayı 36-dır. Aha. n+4 vurulsun n+4 = 36 n+4-ün kvadratı = 36-dır. Bunu vuruq açmaqla da hesablaya bilərsiniz. Bir dəfə müsbətə, bir dəfə mənfiyə bərabər edib hesablaya bilərsiniz. Gəlin buradan hesablayaq. n+4-ü bir dəfə 6-ya bərabər edəyəcək n = 2. n + 4 bir dəfə -t-yə bərabər eləyəcəyik. Demə ki, bərabərdir -10. Yəni ki, bu -10 olmayacaq. Cavab olacaq n = 2. Başqa. AB daxildir. Əbob AB-nin, əbob AB -nin. əbob AB = 35-ə. Əbob AB = 35-ə ortaq olma yəni bu sözə diqqət edin ortaq olmayan sadə vurquların hasilidir c bərabərdir 6-ya əcop ab-ni tapın əcop ab bərabərdir suala indi bizdə əcop ab-nin nəticəsi və bunların üçünün əlaqəli bir düsturu var o düsturu yazım bura mə deməli c bərabərdir əcop AB bölünsün EBOB EBOB AB-yə Aha. Bu üçün əlaqəli düsturudur. Bu düstur kitabda var. İndi gətirib yerinə qoyaq və hesablayaq. Bizdən ƏKOB AB-ni istəyir. Deməli onda necə olacaq? ƏKOB ƏKOB AB == Bunu tapmaq üçün C-ni vururuq Əbop AB-yə. C-miz nədir? 6-dır. Əbop AB-miz də 35. 6 bura 35 = 6:5.33 18 21 210 B variantı. Gəl işlə. Üçün tərəflər perpendikulyar olan bucaqlardan biri 80-dirsə o biri bucağı təhbəl. Uyğun tərəflər perpendikular olan bucaqların cəmi ya 180-dir ya da bunlar bərabərdir. Biri 180-də o birisini tapdıysa, deməli 180-dən 80-i çıxacağıq. Yəni 180 - 80 = 100. Və salam, C variantı. Keçdi. Tənasıbi hesablayım. Bunu hesablaya bilərsiz, yəqin ki, amma mən hesablayıram. Deməli 30x = 100-ə x = 100/30. Şagird də bunu görəcəm deyir. Səf elədim görə. Səf eləməyəm siz. Tamla alınması, cavab yəni kəsr alınması daha doğrudur. Burada problemli bir şey yoxdur. Deməli burada nə olur? Hmm. Aha. 100-ü gəlin bölək 30-a görək nə düşəcək. 100 bölünsün 30. 10-dur mə 3-dür. 90. 10 = 3 tam 30 da 10. Bu da = 3 tam 1/3. E variant. Vəssalam bu qədər sadə. Keçdi. Alfa - beta fərqini tapın. Ümumi siz görürsüz ki, bu qarşılıqlı bucaqlardır da, yəni bununla bu qarşılıqlı da düşüb bir-birinə bərabər edirik. Alfa + 40 = beta + 50. -yə. Demə, beta-nı, beta keçirib sola olsa alfa - beta 40-ı da keçirək sağa bərabərdir 50 - 40. Aha. Alfa - beta da bərabərdir 10-a. D variant. İfadəsin vuruqlarını ayırın. Məxsus düsturlar üsullarına vuruqlar apara bilərsiz. Ən gözəli və ən rahatı gəlir bu parçalayaq. Deməli x kvadratı - 4xy-ni yazaq. xy - 3xy kimi yaza bilərik də, düzdür? + 3y kvadratı bərabərdir. Deməli, bunu bir qruplaşdıracağıq, bunu da bir qruplaşdıracağıq. Gəlin qruplaşdıraq. Birincidən x-i çıxardıq mötərizə xaricinə. O olacaq x - y + da minus. İkincidən 3x-i çıxardıq mötərizə xaricinə. Daha doğrusu da 3y-i çıxardıq. 3y-ni çıxardıq. Olacaq x-y. Bunun səhvə düz olduğunu yoxlamaq üçün təzə mötərizəni vurunasın. Görün, burdakı cavabı alırsınızsa, deməli düz ərmisiz. Düz, yəni qorulaşdırmısınız. Bərabərdir. Bərabərdir. Bunda fərq də bir öncə nəyin ki, daha rahat görəsiz. Aha, keçdik. Deməli bərabərdir. E, görürük ki, x-y-lər də ortaqdır. Yəni x-y-ləri də çıxardıq. Olacaq x-3y Aha. Deməli x - y x - 3y var eləcə. Bəli var. B variantında var. x - y x - 3y. Bəli, B variant. Aha. Sonra keçək növbəti misalımızın həllinə. Bir həddin dərəcəsi 15-dir. 3 a^5 b^n+3 dərəcəsi bir həddin dərəcəsi 15dir. Bir həddin dərəcəsi nəyidir? Kitabda var, qaydada var. Kitabı açın, oxuyun. Bir həddin dərəcəsi orada iştirak edən dəyişənlərin, yəni hədlərin e, üstlərinin cəmidir. Yəni 5 + n + 3 də deyir dərəcəsi 15dir. Da 15 də 15dir. N-i buradan tapaq. 8 + n = 15, n də bərabərdir 7. İkinci variant. Rassal. Pərimetri 24 sm olan kvadrat. P = e 24. Kvadratın S-i soruşulur. S = soruşu. sual. S-in düsturu nədir? S = a². Deməli start məqsədinin birinci tərəfi tapılır. Pərimetri verildisə tərəfi tapaq. P beraber de P beraber de 4 A'ya demeli. 24 beraberdir 4 A. Buradan da alınır ki A beraberdir 6'ya. 6 ya. Dedik ki S de beraber A kvadratı daha düzdü mü? S de beraber A kvadratı. İndi S beraber de A 6. 6'ın kvadratı bu da beraber Beraberdir 36. Ve salam C variantı. Yani. Çeşitli. 0.5 - 0.5^-2 qiymətini tapın. İfadənin qiymətini tapın. Ümumiyyətcə e, demək a^-1 a^-1 nəyə bərabərdir? 1 bölünsün a-ya. Bunu sizə xatırlatmaq üçün yazdım. İndi -0.5^-2-ni yazırıq. 1 bölünsün - 0.5-in kvadratı bərabərdir 1/4. 0.5-in kvadratı nə edir? 0.25. Yuxarına aşağına 100-ə vuraq o olur 100. Bu o olur 25. Bura bərabər olar 4-ə. E variant. Bəsə çeşdi. İn A-nın B-nin birləşməsi. Bunu gəlin E-r-v-n diaqram vasitəsilə burda yazaq. Deməli Bu olsun 1-ci Eylerbənin 1-ci hissəsi. Bu da olsun Eylerbənin 2-ci hissəsi. Deməli e, bura olsun A. Bura olsun A. Bura olsun B. Bizə deyir ki, A ilə B-nin kəsişməsi 20-dir. Gəl bunu qrafdan yazaq, bu bizə sonra lazım olacaq. N A birləşmə B = 20-dir. Aha və A-da olan B-də olmayan. Yəni A-nın B-nin fərqi deyilir, da bunu. Bunu loral dildə mən belə deyim, anlayırsınız. Yəni A-da olan B-də olmayanlar sayı 6-dır. B-də olan A-da olmayan, yəni B-nin A-nın fərqi sayı 12-dir və A ilə B-nin kəsişməsini istəyir. Kəsişməyə bir x yazacağıq. Deməli, indi buradan belə bir sual verim sizə, videonu dayandırıb cavab verə bilərsiniz. 6 + x + 12 Bizə nə verəcək? Bu saydı ha, buna diqqət edin. Yəni a ədədi şey, 4-dür. Yəni 6 elementi var. O deməkdir. Ya yəni, 6 element, 12 elementi, x elementi var. O deməkdir. a + x + 12 bizə nə verəcək? Nə verə bilər? Təbii ki, a ilə b-nin birləşməsini verəcək də, düzdürmü? Bərabərdir yəni buna 20-yə. Vəzifədə 18 18, 18 + 6 = 20-yə x də bərabərdir 2-yə C variantı. Bu qədər sadə. Ədədlərdən hansı ən kiçikdir? Gəlin bunu hərəsini bir rəqəmlə yazacağam. Daha doğrusu hərəsini bir rənglə yazacağam. Deməli, birinci də A variantı. 1/2 üstü 0 nəyə bərabərdir? 1-ə. B variantı. 1/2 üstü -3 nəyə bərabərdir? 1 bölünsün 1/2-nin kubunu. Yəni 1 bölünsün 1 bölünsün 8də 1 bu da bərabərdir 8-ə. Aha, keçdik. C variantına. 1/2 üstdə -1 eyni qayda ilə də bunu e, bir dəfəlik yazacam. 1/2 üstdə -1 bərabər 1/2də 1 o da deyir 2. Aha, keçdik. D variantına, D variantını burdan yazın. Sarı görsənmədi. Sarı görsənmədi. D variantına. 1/2-nin kubu 8/1. Çeşdi E variantına. 1/2-nin kvadratı 4/1. Aha, indi baxaq. A1 7/2, 8/1, 4/1. Bizə deyir ki, ədədlərdə hansı ən kiçikdir? Burada 2-dən kəsr var. Ona görə də tam olanları atırıq. Çünki təbii ki, tam olan kəsrlə, yəni e, düzgün kəsrdən böyük ola bilməz də, daha doğrusu kiçik ola bilməz. Deməli, burada bir də nə qaldı? 8/1, 4/1 və e, sürətləri eyni olan kəsrləri müqayisə etdikdə məxrəci kiçik olan böyük olar. Deməli, 8/1-nə 4/1-i müqayisə edəndə burada əbəddəxtəvər olacaq 2.8 olacaq. Yəni D variantda cavab. Kiçiyi soruşurdu bizdən. Keçdi. Mərkəzi bucağı 90, radiusu 8 olan qrtsın uzunluğunu tapın. Alfa 90-lı şəkli yoxdur. Radiusu 8 olan gövsün uzunluğunu tapın. Gövsün uzunluğunun düsturu verilib idi da. L bərabərdir belə idi deyəsən PR alfa bölünsün 180. Aha. Buradan gəlin təbəqə görsünüz. R = Pimiz olur, bunun qalır. Rimiz var 8, alfamız var 90 / 180. Bununla bu gedir, burada qalır 2. Bununla da bu gedir, burada qalır 4. Təbərabərlə 4P-yə. Assalam. D variant. Kəsrini, məxrəcini, kəsri irrasionallıqdan azad edin. Gəlin kəsri yazaq bura. 3 bölə kök altında 6 - 3 sürəti və məxrəci məxrəcin qoşumasına vəraq 3 vurulsun kök altında 6 + kök altında 3 bölə kök altında 6 - kök altında 3 vurax kök altında 6 + kök altında 3 aha bərabərdir bərabərdir Deməli yuxarı olur ki, bunu qalsın. Kök altında 6 + kök altında 3. İndi gələk aşağı. Aşağıda təbii ki, a² - a + b müxtəzər vurma düsturuna görə a² - b²-ni verəcək. Yəni 6 - 3 = 6 - 3 3-ü verir də, bununla bu gedir. Qalır kök altında 6 + kök altında 3. B variant. Və salamla belə keçdik. Diqonallar. Düzbucaqlının diqonallar arasındakı bucaq 120 olarsa, belə düzbucaqlını çəkək. Böyük çəkməyə ehtiyac yoxdur. Diqonallarını da çəkək. Diqonallarının biri olsun bu. Biri də olsun bu. Biri də olsun bu. Dey, diaqonallar arasındakı bucağı soruşur. Diaqonallar arasındakı bucaqdadır. Bura 120-dir. Aha. Kiçik tərəfi 20-dir. Onun diaqonalını tapın. Aha, kiçik tərəfi 20-dirsə, diqqətlə baxın, düzbucaqlıda belə bir xüsusiyyət var. Deməli, diaqonallar bərabərdir bu özdən və diaqonallar kəsişmə nöqtəsində yarıya bölünür. Deməli, bura x-dirsə, bura da x-dir və bərabərliyi olduğuna görə təpə bucağı 120-dir. Soturacağı bitiş bucaqlarda bərabərdir. Deməli bura da olur 30, bura da olur 30. Və və. Diqqətlə baxın bura. Bu bucaq bütün nədir? 90-dır, çünki düzbucaqlıdır. Onda bura olur 60, düzdürümü? Bura 30-dursa bura da 60-dır. Yerdə yəni, düzbucaqlıdır və 30 dərəcəlik bucaq qarşısında, yəni bu bucağın bu bucağın qarşısında bu tərəfdir. də bura da 20 dərəcət də verib. Bura 20-dir, bura da 20-dir. Bu aydın məsələdir. 30 dərəcə də qarşısında duran katət ipetonuzun yarısı. Burada da ipetonumuz nədir? AB diaqonalıdır da ipetonumuz. Bu budur ipetonumuz. Yəni ABC bu hesaba qeyd edək. ABC düzbucaqlı üçbucaqdır. Düz <coughs> Və A yəni BAC 30 dərəcədir. 30 dərəcədir. Bucaq qarşısında duran BC katətdir. Yəni bu katət ibetonuzun yarısına bərabərdir. Yəni AB-nin yarısına bərabərdir. BC 20 isə deməli AB də nə olacaq? 40 olacaq. Diaqonal soruşur, diaqonal nə qədərdir? E, daha doğrusu 40 sm. 40 sm. Aha. Keçdi. Trapeziyanın diaqonaları orta xətti 3 və 4 nisbətində bölür. Bir dənə trapeziya seçəcəyəm. <coughs> Trapeziyamız olsun belə. <coughs> Trapeziyanın diaqonalı, diaqonalı, onun orta xəttini, orta xəttini 3-4 nisbətində bölür. Yəni bura olsun 3k, bura olsun 4k. Diqqətlə bura baxın. Burda 2 dənə üçbucaq alınıb. Baxın, biri bu üçbucaqdır. Biri bu üçbucaqdır. Biri də bu üçbucaqdır. A, O onun orta xətti. C, D, K, F. Aha. İndi bura diqqət nə mə? Burda 2 dənə üçbucaq alınıb. Biri KCD-dir, biri DKF-dir. İndi bu bura bir o nöqtədir. AO var aba bu AO AO KD-nin orta xəttidir. Niyə görə? Çünki CK e, və DF-in ortalarını birləşdiribsə, təbii ki, e, belə deyək də, bu KD diaqonalının da ortasından keçəcək və bu üçbucaqların orta xətti olacaq. Eləcə də bu OB də OB də DKF-in orta xəttidir. Deməli, indi biz şərtə baxa. Şərtdə nə deyir? Trapeziyanın diaqonalı orta xəttin 3:4 nisbətində bölünür. Orta xətti 42-dir. Deməli, Gəlin yani, indi hesablayaq. 3K plus 4K 3K plus 4K bərabərdir neye? 42-yə. Buradan deməli 7K beraber de yə Buradan da K bərabərdir 6 ya Aha, K bərabərdir 6. İndi gəlin silim yazım yerinə. a = 6dsa 10.10. Bura olacaq 18 3-ə vurulmasındır. Bura olacaq 18. E, bura da olacaq 24. Deməli OB 24-cü KF dedik. OB orta xəttidir. Deməli bu da olacaq 48. CD AO 18-dirsə CD də olacaq 36. Və e, bizdən nə soruşur? Oturacaqların fərqini. 48 - 36 C112 12 Assalam, bu da belə keçdi. 2^20 malat ədədinin sonuncu rəqəmini tapın. Ən çox soruşulan sual və ən çox çaşdırıcı sual. Bu tip misallarda nəyin edirik? Diqqətlə qulağasın. Deməli, gəlin 2-nin qüvvətlərini yazaq. 2^1 = 2. 2-nin kvadratı = 4. 2-nin kubu = 8. 2^4 bərabərdir 32. Yox, 16 üçün istəyirəm. 16. <coughs> 2 üstdə 5 bərabərdir 32. Baxın, təkrarlanır. Deməli 4 dənədən bir təkrarlanır. Yəni 5-ci də, 5-ci də bu başda da əvvələ qayıtma. Deməli 4 dənədən bir təkrarlanır. Onda nəyin edirik? Bizim burda 2 üstdə 26-dır. 226. Onda nə edirik? 26-nı bölürük. 26-nı bölürük 4-ə. Bölürük 4-ə. Düşür 6. 24, 2 qalıq qaldı. Deməli 226-nı yazırıq. 2 üstü 4 vuruqlu 6 + 2. Bizim bax bu hissə, bu hissə. Bu bu hissə. Bizim Yəni bizdən e, belə deyək də bu bizə lazımdır. 4 vurulsun 6, yəni bu 6 dəfə təkrarlanacaq belə deyim. Və bizdə axırda 2 qalıq qalacaq. Bu 2-ni gətirib qoyuruq bu 2-nin üstünə bax bura. Və 2 üstü 2-yə bərabərdir 4-dür. Deməli 4-lə qutaracaq vəssalam. Belə İndi burada bir sual yarana bilər ki, sizə bəs yaxşı, qalıq qalmasa nə edirik? Qalıq qalmazsa bu sonuncu nu götürəsi. Təbii ki, 20, baxın, 26-nı 4-ə böləndə heç vaxta qalıqda 4 alınmaz. Çünki bu ta ki 5-inci səfdən sizə məlumdur ki, bax bu burdakı bu 4 bu qalıqdan həmişə kiçik olmalıdır. Əgər qalıqda 0 alınarsa, bə bunu götürürük. Bu axırıncını götürür. 2416 6 ilə qutaracaq. Başa düşdünüz necə? Buna da diqqət edin əsənə bu da belə keçdik. 2 bölünsün a, 3 bölünsün b bərabərdir 8. Gəlin bunu bax bu var ha, bu, bu ifadə. Gəlin bunu ab hasilinə vuraq. ab vurulsun 2 bölünsün a hər bir həddini. üstəcərləsin. ab vurulsun 3 bölünsün b bərabərdir 8 ab-yə. Bununla bu gedəcək, qalacaq 2a 2b daha doğrusu üstə gələ bu ilə bu gedəcək 3a bərabərdir 8ab-yə. İndi gətirə bu burada qoyaq yerinə. Qoyaq. <coughs> Deməli 16ab olduğu kimi qalacaq. Və 2b + 3a-nın yerinə yazırıq 8ab. 8ab ab-də gedəcək. Bunlar gedəcək, burada qalacaq 2. Bu da olacaq 2. Və salam, bu da belə çehti uyğunluğunu müəyyən edin. Aha. Bu biraz uzun çədir bilər, yəbi e, yoxdur amma. Diqqətlə dinləyin. 1-ci mənfi, deməli gəlin buradan qoyaq 1-ci yaza. 1-ci mənfi 3.2 və 5.2-nin e, tam və kəsr hissələrini ayırıq. Deməli mənfi 3.2 = -4 + 0.8

7 = 8 + 0. Aha. İndi diqqətlə baxın bura. Altının bu bu Baxın. Bu tam hissədir. Bu kəsr hissədir. Bu tam hissədir, bu kəsr hissədir. Bu tamdır, bu kəsrdir. Bu tamdır, bu kəsrdir. Bu tamdır, bu kəsrdir. Bu da tamdır, bu da kəsrdir. Bunu diqqətlə yadınızda saxlayın. İndi e, tam hissələrin cəmi mənfi 1dir. Görək hansının tam hissəsi mənfi 1dir. Birinciyə baxaq. Tam hissəsi mənfi 1 olan varmı? Varmalmalıdır. İndi baxaq, onu yazaq. Deməli, 1-ci, 2-ci, 3-cü. Də bir tam hissəsi -1 idi. Bunun tam hissələri nədir? Altından dedim. -4-dən 5. E, cəmi nəyə eləyir? Cəmə eləyir 1. İkinciyə B variantına baxın. Tam hissələrin cəmi 1-dir. Deməli, 1-ə uyğun gələcək B variantı. Sonra e, tam hissələrin cəmi -1-dir. İkinciyə baxaq tam hissələrin cəmi ikinciyə. -1-nə 0-ın İkinci də, yəni burada bura baxırıq. Mənfi 1 ilə 0-ın cəmi mənfi 1-dir. Deməli 2-yə uyğun gələcək A. E, Kəsr hissələrinin cəmi 1-dir. Kəsr hissələrinin cəmi, baxın bura. Kəsr hissələr 0.8 0.2 cəmi 1-dir. Deməli 1-ə uyğun gələcək həm də C. Tam hissələrinin cəmi 0-dır. Üçə baxın. -8 8 tam hissələrinin cəmi 0-dır. Deməli 3-ə uyğun gələcək D variantı. Kəsr istələrlərin hasilı 0-dır. Kəsr istələrlərin hasilı 0-dır. 3-cüyə baxın kəsr istəsə 0.80 hasilı 0-dır. Deməli 3-ə uyğun gələcək E variantı. Və salam bu da belə keçdi. Tənliyin kökləri fərqi 4 olarsa. Tənliyin kökləri fərqi 4-dür deyir. Amma kökləri cəmində var da bizə Vieta görə x1 + x2 də bərabərdir 10-dur və q-nu tapın. Q bərabərdir sual vəsitanı həll oldu. Tərəf-tərəfə toplayaq x2-lərə gedəcək, qalacaq 2x1 = 14. x1 = 7. x1 7-dirsə aparıb burda yerinə qoysaq olacaq x2 də bərabərdir 3ə. x1 var, x2 var. Q nə idi? x1 * x2 = q, o da bərabərdir bərabərdir. 7 uruusun 3 bərabərdir 21-ə. Məsələm hə, bu da belə. Tənliklər sistemindən x y hasilini tapın. Aha. -hə. Gəlin belə bir şey eləyək. Birinci olduqcuqum qalsın. x + y = x - y = 13. İkincidən mənfi çıxardaq qabağa. Mənfi çıxardanda olar. x - y bərabərdir -3. İndi diqqətli baxın, nə edəcəm? Bunun hər tərəfini mənfiə vursam nə olacaq? Olacaq x - y = 3-ə. x - y = 3-ə. Bu x - y = 3-ü gətirib burada yerinə qoyuram. Olur nə? x y olduğu kimi qalır. + x x - y yerinə 3 qoyuram. = 3 = 13 xy = 10 məsələn xy soruşulur bizdən. Yəni x və y-i ayrı-ayrılıqda tapmadan misalın həllini edə bilərik. Məsələn aşağıdan aşağı ya, ikinci tənlikdən x-i tapıb yuxarıdakı yerinə qoyub da hesablamaq olar, amma ehtiyac yoxdur. Yəni bizdən ən asan yola, ə, yəni biz ən asan yolla eləməliyik ki, imtahanda vaxt çatsın. Keçdi. AB = 16. Gəlin bunu üstünləşdirim. Üstünləşdirəyəm. A B 16-dır. Bura 16-dırsə. Bura 16-dır. CD 12-dir. Bura 12-dir. Oldumu? E, BAC 30-dur. Bu, bu 30-dursa, bura 60 da avtomatikdir. Avtomatikdir. 30 dərəcəlik bucaq qarşısında duran BD kateti betonun yarısıdır. Yəni bura 8-dir. Bura 8-dir. Aha. Bura 8, DC-ni bizə verilib də 12-dir. DC verilib BD-ni BD, BD və DC-yə görə müfəqora görə BC-ni tapaq. Nə olacaq? BC = BC = kök altında 64 + 144 Yəni BC -si, betonumuzun kvadratı bərabər, yəni kök altında o də ola bilər. Bərabərdir kadetlərinin kvadratları cəminə. Bu da bərabərdir, bərabərdir kök altında 100 ıı, deməli indi məsələyə gəlin. Pisagorə görə gəlin BC-ni tapaq. Bu olunurdu. Bu da olub 208. 108. İndi bizdən soruşulan nədir? İndi bizdən soruşulan nədir? Bizə deyir ki, S S B C D-ni tapın. Yəni bu S B C D düzbucaqlı üçbucağının sahəsini istəyirik. Bir b-santimetə aidət yox imiş. Və düzbucaqlı -büzak, düz üçbucun sahəsi nədir? Katetlərin hasilinin yarısıdır. Yəni S B C D = 12 * 8 Böyle 2 bununla bu gedir. Burda qalır 6, altda birdə 8-in 48. Qəssənəm də 40, salam, belə. İfadəsinin ən kiçik qiymətini tap. Baxın. X kvadratı - 2-nin ən kiçik qiyməti nə vaq alır? X kvadratı 0 olanda -2 bərabərdir 0 olanda alır. Burdan da alınır x = pi - kökdə 2. Aha y kvadratı + gələsin 4 = 0 ola bilərmi? Ola bilməz. Niyə görə? Çünki y kvadratı bərabərdir -4 alınır. y kvadratı bərabərdir -4 alınır. Yəni bu da ola bilməz. İndi o kompleksə getmirik biz. Aha. E, deməli, deməli ən kiçik qiyməti deməli bu 0 ola 0-a gedir. Ən kiçik mə 0-dır. Amma bu e, bu 0 olmur. Ən kiçik qiyməti bu y 0-a verəndə 4 olur. Başa düşdünüzsə bu e, bu ifadə, yəni x kvadrat - 2 ən kiçik qiyməti x + kökəndə 2 olanda alır, 0 alır. Amma y kvadratda + 4 ən kiçik qiyməti y-in özü 0 olanda alır. y-in də özü 0-a bərabər eləyəndə olur 0 + yəni 0 + 4-ün kvadratı - 8. Bu da bərabərdir, bərabərdir. Nə da doşuş 8 yox, 18 yox. 8, ciz, yox. 8 Bu da bərabərdir, bərabərdir 16 - 8 bu da bərabərdir 8-ə. Yəni yenə deyirəm x kvadrat - 2-nin ən kiçik qiyməti 0-dır. Amma y kvadrat + 4 ən kiçik qiyməti y 0-alanda 0, 0 alınırsa nə olur? 0 + 4-ün kvadratı 16 - 8 o da bərabərdir 8-ə. Xəsələn bu da belə. İndi gəl onun üstündə hesablayaq. AB 10dur. Bura x desək, onda bura da olacaq 10 - x. Aha. E, CD 6dır. Bura y desək, bura da olacaq. Əgər e, bura y deyək, bura da olacaq, bura da olacaq 6 - y. Aha. İndi bura 6 - y isə, bura da 6 - y-dir. Bura 10 - x isə, bura da 10 - x-dir. burada da 10 - x-dir. Və bura x-dirsə, bu da x-dir. Bu y-dirsə, bura y-dir. Aha, bura y-dir. İndi bu e, düz 4 düzbucaqların perimetrlərinin cəmi istə. Birinci kiçik düzbucaqlaya baxaq. Nə olacaq? 10. Kiçik düzbucaqlaya baxaq. Olacaq 6 e, - y üstte 6 minus y üstte 10 minus 2 üstte 10 minus 2 üstte gelin. Üstte gelin. 2 üstte 2 üstte Y üstte Y. Baxın. y, mənfi y, 2 y, menfi y, menfi Ç, y, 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 Bunlar gelicek. düzdümü? Sonra 2, 2, menfi, 2, bu da 2, bunlar da gelicek. İslah. qalacaq nə 6 üstəgəl 6 üstəgəl üstəgəl 10 üstəgəl 10 bu da bərabərdir bərabərdir 6-nın üstün 6 12 üstəgəl 20 bu da bərabərdir 32-yə vəssalam da belə ədəd 4 6 10 nisbətində bölünərsə ədəd 4 6 10 ə nisbətində bölümçü kiçik ədəddir. Deməli 4:6:10 nisbətində bölünmüşdür. Deməli 4 olacaq necə? 4k olacaq 4k 6k 10k və kiçik ədəd. Kiçik ədəd təbii ki bu olacaqlar, məlumdur. O kiçik ədəd 4k. E, verilmiş ədəddə bunların üçünün cəmidir. Yəni 20k-dır. 20k kiçik ədəd və neçə faizini təşkil edir? Vurmaq 100. Deməli, bu k-lər gedəcək, bu gedəcək, burada qalacaq 5. Və ə, bərabərdir 100 bölək 5. aha burada deməli bura diqqətlə fikir versəsəz burada kiçik ədəd 4k yox kiçik ədəd 10k olur 4k yox 10k olur 10k olur. onda onda deməli 10k bölünsün 20k bular getəcək burada olacaq 2 Burda olacaq 2. Bundan da bu gedici burda olacaq 50. Bu da onun 50%. Vəssal bu da belə. Keçdik. Bərabər tərəfli üçbucağın xaricinə çəkilən çəkilmiş çevrə radiusu, bərabər tərəfli üçbucuğun xaricinə çəkilmiş çevrən radius düsturu var. Böyük yer bərabərdir a kök altında 3 bölük 3 belə idi deyəsən belə. Demə bu da bərabərdir 6 kökdə 3-ə. Burdan kök altından üçləri gedəcək. a = 18. Üçbucağın perimetrini istirir. P də bərabərdir 18 18 18 = 3 * 18. Bu da bərabərdir 24 2 5 54. Vəssalam bu da belə. Bu günlük bu qədər inşallah növbətlərdə görüşərik. Sağ olun.